Azxəbər.com bildirir ki, etibarlı mənbələrdən daxil olan məlumata əsasən ölkə rəhbərliyini Prezidentin İctimai Siyasi Məsələlər üzrə köməkçisi Şöbə müdürü Əli Həsənovun fəaliyyətindən narazıdır. Bildirilir ki, Əli Həsənova ciddi xəbərdarlıq edilib. Narazılıqların səbəbi kimi son zamanlar Əli Həsənov tərəfindən buraxılan bir neçə strateji səhvlər qeyd olunur. Azərbaycan mətbuatının bərbad vəziyyəti, medianın inkişafına ayrılan büdcənin qəddarcasına talan olunması, Əli Həsənov tərəfindən Almaniyaya göndərilən Milli Məclisin deputatı Adil Əliyevin missiyasının iflasa uğraması, Yeni Müsabat qəzetinin təşkil etdiyi video konfransda Əli Həsənovun təqidi ilə Milli Məclisin deputatı Fəzail Ağamalının qatılıb və biabır olması, Əli Həsənovun nəzarəti altında olan Mətbuat Şurasının idarə heyətinin üzvü Azər Həsrətin qeyd olunan video konfransda blogger Bəxtiyar Hacıyev ilə müzakirədə faktiki məğlub olub və hakimiyyəti tənqid edən arqumentlərə razılaşması, göründüyü kimi 20 il mövcud vəzifədə oturan Əli Həsənovun qeyri-peşəkar fəaliyyəti artıq ölkə rəhbərliyini bezdirib. Beləliklə, ona göstərilən etimadı doğruda bilmədiyi səbəbi ilə vəzifədən azad olunacağı gözlənilir. Hal-hazırda onu əvəz edə bilən bir neçə namizədin adları da hallanır.